Səngərlərdə əhval-ruhiyyə çox yüksəkdir. Hər kəs savaşmağa hazırdır. Bu savaş qələbəyə atılmış addım idi. Bizim ordu özünü göstərdi. Bunu Azərbaycan bayrağı ordeni kavaleri İbad Hüseynov dedi. O bildirdi ki, Azərbaycan ordusu ermənilərə göstərdi ki, biz nə edə bilərik? Biz sadəcə ateş açdıq, yerimədik. Yerisəydik, onlar məhv olardı. Bizim orada vəziyyət o qədər üstündür ki, onlara yeməkləri hər bir yemələrdən üstündür. Hər bir şeyləri var. Yemək, hər şeydə var. Silahlarımız da hər şey var. Əskərlərimiz də tam döyüşə hazır, tam qüvvətli. Elə bir ki, sevinirdilər ki, yəni bu saat addımlayıb gedəcək. Yəni mən ermənilərə deyirəm ki, ermənilər elə bilməsin ki, biz yəni gedə bilmədik. Biz vurduq, amma yerimədik. Yersək, ayaqlarımızın altında qalardılar. Yəni yerimədik. Ora vurduq. Yəni göstərdi ki, yəni vururuq. Gəlsək batasınız. Hələm gəl, hələm getmədi bunlar batdılar. Getsək, hop şey sizə inandıram ki, getsək indi biz dayanmışdıq Laçında Kərbəzərdə. Məşhur erməni terrorçu Monti Melkonyanın başını kəsən İbad Hüseynov Qarabağa gələcəyini bəyan edən Asala terror təşkilatının lideri Vazgen Sisyanı hədələdi. Melkonyanın başını kəsdiyim kimi Vazgeni də məhv etməyə hazıram dedi. Gedilər bəs Asalanın liderlərindən biri Vazgen Sisyan gəlib Qarabağdadır. Deyir ki, bəs Qarabağa gəlib terrorlar zatlar, yəni belə keçmək üçün bizə qarşı döyüşməyə gəlib. Elə mən orada güldüm mən. Dedim sizin ən üstünüzü, ən tərflədiyiniz ən böyük qəhrəmanınızın o da sizin kimi gəlmişdi. O da sizin kimi deyib gəlmişdi Qarabağa. Onun ən üstünün başını kəsirdim. Sonra mən orada bir müsahibə kimi də verdim belə Maracana. Dedim ki, gəlsin. İstəyirik gəlsin. Gələcək, başını gəzib qucağına verir, gedəcək. İbad Hüseynov şəhid valideynlərinə də müraciət etdi. Vurğuladı ki, oğul döyüşmək üçün böyüyür. Oğul düşmən çəpəridir. Biz torpağımızı azad etmək üçün hamımız buna hazır olmalıyıq. Bir məsələ var. Deyil, oğul düşmən çəpəridir. Düşmən çəpəri. Yəni evin düşmən çəpəri yox. Millətimizin, dilbətimizin düşmən çəpəridir. Ona qədər oğul öləcək də, yəni döyüşəcək də, qəhrəmanlar da olacaq, əllər də olacaq. Buna hamımızla dözməlidir, hazır olmalıyıq. Əgər biz torpağımızı, namusumuzu geri almaq istəyirsə, ona hazır olmalıyıq. Hamı bir yumruqla, bir səslə, bir zərbəylə hazır olmalıdır. Qeyd edək ki, aprelin 2-sində erməni təxribatı nəticəsində cəbhədə döyüşlər başlayıb. Qarşı durmaların başlandığı gündən qəhrəman İbad Hüseynov cəbhədə əskərlərlə birlikdə olub, vəziyyətlə yaxından maraqlanıb. Bildiyimiz qarşıda heç nə dayanamaz. Yəni bir barmaqla vursam barmağını qırırlar. Yumruqla, yumruqla amma qırarıq, sındırarıq.